قل الله أعبد مخلصا له ديني. Bir sual ki, duramazı qılaq. Tanıdığımız bəzi qardaşlar var, yəni atsək bilik. Bəli. 15 ildir, 20 ilə yaxındır, ibadətlərdə namaz qılır. Amma əfsuslar olsun, Quran oxuya bilmir. Onları nə tövsiyə eləyər? Bu ən böyük bəladır da, qardaş. Yəni, mən onu yəni, dəstədə həmişə deyirəm, həmişə də Ramazan ayını misal çəkirəm. Yəni, bizim ən çox Quran oxuduğumuz ay hansaydı? Ramazan ayı, düzdürmü? Yəni, çox təsir olsun ki, biz Ramazanda daha çox dikirdik. O digər aylarda bəlkə də günlərlə Quran açmırıq. Dur, biz acızalı haldır. Laf deyək ki, indi ən aşağısı, bəlkə Ramazanda çoxlu Quran oxuyuruq da. Ən çox çalışırıq ki, ən azından bir dəfə xətm eləyək. Bu, yəni, Quran oxumağı bacaran hər bir şəxs çalışırıq ki, ən azı bir dəfə xətm eləsin. Yaxşı, indi sual verir. Bu, Quran oxuya bilməyənlər. Bu, Ramazan ayı nə ilə məşğul olurlar? Çünki Ramazan ayı Quran ayıdır. Düzdür? Sən desən ki, mən Ramazanda Quran oxuyum. Quran oxumaqla məşğul olsam. Bəs bu Quran oxumayanlar nə ilə məşğul olur? Ya televizorun qabanda duracaq qardaş, düzdürmü? Ya işdə gücdə. Evə gəldi, telefon, yatdı, yedi, içdi, iftar elədi. İndi təravihə gəlsə, əlhəmdülillah, gəlməsə işlə. Yabırçılıq, yatdı. Gün belə zay oldu. Bu bir tərəfdən müsibət. İkinci tərəfdən Allah Subhanahu taala Qur'anı nazil etdiyi kimi oxunmasını sevər. Sən Allahın kitabını, kəlamını, onun nazil etdiyi kimi oxumursan və ya əsla oxumursan, Allahın kitabını özü sevirmirsən. Allahın kitabını tərk eləmirsən. Allahın kitabını tərk eləmək müşriklərin əlamətlərindəndir. Allah Resulü deyir ki, ey müşriklərdən öz qövmünə şikayət et, müşriklərdən öz yəni qəbiləsindən. Allah deyir ki, yəni, ya Rabbim, deyir, mənim qövmümdir, bu Quran tərk elədi. Mənim qövmüm Quran tərk elədi. Quran tərk eləyənlərdən də adamlar, hicr eləyənlərdəndir. Bu da müşriklərin sifətlərindəndir. Mömin insan Allahın kitabını tərk elə bilməz. Sənin gündəlik tilavətin olmalıdır. Gündəlik. Oxumalısan. Ev yox, bir səhifədə olsa sən gündəlik Allahın kitabını nəsə oxumalısan. Bu ikinci bir müsibət. İnsan müşriklərə oxşayır. Bənziyir. Demir, müşrikdir. Lakin o sifətlə vəsilənib. Quranı tərk eləmək müşriklərin sifətlərindəndir. Hər hərfinin hesabı var. 10 hesabı var. İndi sən sözü ki, bir dənə hərf oxuyan deyilsən də orada, düzdürmü? Bir səhifədə gör nə qədər ayı oxudun, nə qədər hərflər oxudun. Hər hərfinə 10 savab. Gör nə qədər xeyirdən məhrumsan. Kiməsə öyrətsən, o oxuduqca sənə də savab gəlir. Oturmursan evdə ayaq ayağına qoymursan qardaş. Mikrorayonda da bir dənə öyrətdiyin qardaş sənin üçün özü üçün Quran oxuyur. Sənə də savab gəlir. Hə? Sən də otursan bir nəqədə desən, bir nəqədə oturmursan özün üçün qardaş, ayağını qoymursan ayağın üstünə. İndi özün üçün xəyallar qurursan, misal üçün, ən aşağısı. Orada da bir dənə qardaş mikrorayonda da oturub özün üçün Quran oxuyur. Sənə də savab gəlir. Sən öyrətmirsən qardaş. Ən xeyirxah insan o insandır ki, o özündən sonra xeyir buraxıb gedir. Ən bədbəxt insan odur ki, özündən sonra ölür, lakin şər qoyduğu şəhər davamiyyətlidir. Şər qoyub gedib, o şəhərə də əməl eləyirlər. Bu da ölüb qəbirdədir, əməl kəsilməyib. Günah gəlir, gəlir. Ən bədbəxt adam budur. Ən xoşbəxt insan ki, qəbirdir, lakin onun əməli dayanmayıb. Salih əməlləri, savablar gəlir, gəlir. Çünki xeyir qoyub özündən sonra, ya fayda elm qoyub, ya kiməsə bir Quran əzbərlətdirib, ya nəsə sadəqə cəriyə, bilirsiniz, nəsə bir şey eləyib, məscid tikdirib, su çəkdirib, yol çəkdirib, qardaş, bir ağac əkib. Ağac əkir, insanlar kölgəsindən kölgələnir, bu da dünyasını dəyişib, savab gəlir. Oğru ağacdan meyvə oğrayanda da buna savab gəlir, necə hədisdə gəlir. Orada bir oğru ağacdan bir armud oğrasa, sənə savab gəlir, qardaş. Sədəqə yazdır sənə, sədəqə. Elə bir sədəqə verir sən. Bəzi insanlar var, ölür, lakin şər gəlir ona. Yazılır, günahlar yazılır ona. Ölüb, əməl kəsilib. Çünki Adəm oğlu öləndən sonra əməllər kəsilir, üç şeydən başqa. Biliriz, məşhur hədisdir. Bu adamın qardaş, əməlləri kəsilməyib. Bəzi insanlarda xoşbəxtdir, savablar gəlir. Bəzi insanlarda isə Allah qorusun, ölüb günahlar gəlir. Sanki eləmiş kimidir. Halbuki əməl kəsilib. Bu şeydən məhrumdur. Kiməsə Quran öyrədərdi qardaş. İnsan Quran oxuyardı, buna savab gələrdi. Allahın kitabını sevmək, kitabı oxumaq Allahı sevməkdir. Kim ki Allahın kəlamını sevirsə, deməli Allahı sevir. Ona görə sahabilərdən biridir, kim ki deyir Allaha olan sevgisini bilməksə, özünü Qurana ərz eləsin. Bax ki, Quranda sənin halın necədir Quranla. Çünki Quran Allahın kəlamıdır. Allah sevirsən, onun kəlamını sevməlisən. Sevdiyin kəlamı necə sevməyə bilərsən? Sevdiyimin kəlamını necə doya bilərsən? İnsan aşiqlər, bir-birini sevən iki insan bir-birinin söhbətindən doyur,
Otur səhərdən axşama kimi söhbət eləsinlər. Leyli məcnun olub. O deyir buna xoş gəlir, bu ona sözü bunun xoşuna gəlir. Bu bunu tərifləyir, bunun xoş gəlir, bu onun tərifləyir, qız oğlan, qız oğlan qızı. Yaxşı, Allah Subhanahu ən uca sevgilidir. Ən böyük sevsən sevgilinin kəlamından məhrumsan, ay bədbəxt. Ən uca sevgilinin kəlamından acizsən, oxuya bilmirsən. Allahla söhbət edə bilmirsən, məhrum insansan, bədbəxt insansan. Sonra deyir ki, mən Allahı sevirəm. Ona görə İbn-i Məsud deyir ki, kim ki Allahı sevdiyi deyirsə, qardaş, özünü Quranı ərz eləsin. Ərz elə Quranı özünə, görürüm sənin Quranla halın necədir? Allahın kitabından xəbərin var yoxsa yox? Hər şey öyrənirsən, ingilis dili, fransız dili, nə bilim, kompüter, informatika. Təkinə dünyanın yaxşı olsun. Allahın kitabından qafilsən, heç öyrənməmsən. Vallahi bədbəxtçilikdir. Hesab eləməsin ki, o qabağa gedib, vallahi arxaya gedir o. Bəli, dünyada müəyyən qədər qabağa gedə bilərsən. Lakin qiyamət ki, Allahın qarşısına cavab verən sənin halına baxacam. Allah bizə o qiyamət üzü ağ bəndələrdən eləsin. Və qardaşlar da hidayət versin ki, Allahın kitabına qarşı, kəlamına qarşı inayələri, qayaqları yüksək olsun. Allahın nazil etdiyi kimi oxumasın bu Quran-Kərimi, qardaş. İşləş deyirsən, müəllimsən, nə bilim, injinirsən, mühəndisən, öz işini necə edirsən, qardaş? Yüksək səviyyədə. Sən görmüsən, riyaziyyat müəllimi otursun, riyaziyyatda danışırsan ki, bu nədir, bu deyirsən, bazardan gəlir, belə riyazi məsələ bilmir. Və yaxud da ki, ədəbiyyat müəllimidir, oxuya bilmir üzündən. Azərbaycan dilinin müəllimin üzündən oxuyan, belə şey təsəvvür edə bilərsən, qardaş. Bu adam müəllimdirsə, qardaş, demək bu üzündən oxumağı bacarmalıdır, üzvdür, qardaş. Bunun ixtisası da axı. Bu mühəndisdirsə, bu işini bilməlidir. Hətta fəhlə belə. Sən hər adamı evi, bənna işini hər adama tapşıra bilməzsən. Deyirsən, qardaş, hər hansı evdə kimsən başı, sən bu işdən xəbərin var, qardaş. Hər hansı bir yamaq vurmuşsan sən. Deyirsən, bir evi tikər, ev üstümə uçar. Adi üz istəyəm, ayaq yolunu düzəltdirəndə hər adamı düzəltdirmirsən ki, birdən qardaş, elə düzəldək, uçar başımda gələr. Qardaş, sən Allahın kitabını bilməlisən, oxumalısan, nə qardaş, müsəlmansan, nə qardaş. Müsəlmansan, necə orada ixtisasın var sənin, bu deyil bir ixtisasdır da. Sən müsəlmansan, Quranı oxumağı bacarmalısan, qardaş. Deməli, insan nəyə çox rəğbət bəsləyirsə, ona daha çox həvəs göstərir. Sən Allahın kitabına, sənin rəğbətin olsaydı, qardaş. Allahın kəlamına, rəğbətin, sevginin olsaydı, sən Allahın kitabı oxumağa can atardın. Deməli, yoxdur, zəifdir. Zəifdir, qardaş, deməli, iman zəifdir. Allah sevgi zəifdir, Allahın kitabına olan sevgi zəifdir. Sevgilinin kitabından məhrumsansa, qardaş, deməli, səndə imanda zəifliyi var, özü düzəldib, sizə eləməlisən. Qısa olaraq belə, qardaş. Allah təala bizə eşidə faydalar etsin. Subhanakallahu ve hamdik eşhedü en la ilaha illa ente estağfiruk. İnnel mu'minun ellezina izâ zukirallahu vecelet kulubuhum